Herkese salam, kanalıma xoş gəlmisiniz. Yeni vloga başlayıram, ancaq vlogumun əvvəli rayon görüntüləri olacaq. Bunu gəlməmişdən bir gün əvvəl çəkmişik. Gəlinimiz, bacım, mən, Tural, bacım baldızı ilə gedirdik. Gəlinimiz çəkib yolda. Burada isə tut yeyir. Kendi vlog çəkilməm üçün yeri çəkibdi. Öyle maşından yox dedik, gəzə-gəzə gedək ki, təmiz hava alaq. Vloguma tam başlamazdan öncə sizdən bir istəyim olacaq. Əgər vloglarımı bəyənirsinizsə kanalıma abunə olub mənə dəstək olmağı unutmayın. Çevirdim böyle bir de böyle bölüm çektik tuttuk. Böyle şapalar mı bölüm? Araştırdık yani. Rahmin ayağıma iyi. Burası yerde doyuruyor yani. Bilirəm rayonlara gedəndə hamının bir dərdi olur, yayda o da ağcaqanad. Düzdür, bizdə kənddə ağcaqanad yoxdur, amma rayonda var. Kənddə bizi bilmirəm, cücülər, böcəklərmi, hörümçəklərmi nə yeyibsə, Rahim də, mənim də əlimiz, ayağımız pis gündə. Burada isə onu danışırdım, Rahimin ayaqlarına bax. Qırmızıları gördüm, yadıma düşdü, həşəratlar edib. Ayla. Əslində biz burada planlamışdıq ki, səhərsi gün Ağcabədiyə gedəcəyik daimgilə, ancaq alınmadı. Məktəb bağlanandan sonra inşallah planım var ki, təzədən rayona qayıdacağam. Burada isə bacım həmişəki kimi özündən narazıdır, deyir özləri qəşəng geyinib bəzəniblər. Özlərini çəkirlər, mən pis gündəyəm, mən də dedim ki, məndən də qəşəng sən geyimsən. Biz artıq evdəyik. Bu qədər çirkli paltarlar var. Hələ yarısında maşına doldurmuşam. Ayaqqabı falan. Hamısı yumalayan maşınlarda Rahim özünə aparmışdı. Mən də öz evimdəyəm. Çayımı süzdüm, çay içəcəm. Rahimi çimizdirmişəm deyə. Hamamın buxarlı havası saçımın evinə olur. Neyse. Əslində bir gündə qalmalıydım. Bazar günü gəlməliydik əslində, amma biz 6-cı gün gələsi olduq. Çünki planlarımız dəyişdi. Anam olsaydı çox qalardı. Anam yoxdur deyə. Çox qalmanın da adı yoxdur. Çox qonağım orada. Mənim başa düşdünüz nə demək istəyirəm. Saat 6'dır da. 6 idi biz Bakıda. 7 olubdu. İndi 1 saat olar buradayıq. Yağış yağmağa başlayır. Orada da hava belə sərin idi də. İndi deyir, bacım deyir ki, yağış yağır orada dəyişən. Da Bakının havası. Biz yenə də market alışverişimizə başladıq. Evdə heç nə yoxdur. Yəni neçə gündür, bir həftə olar ki, çıxmışam evdən. Turalda 2-3 gün olar. Ona görə getdim, çörək almışıq belə. Bunu almışıq, nə deyək, Gəncə təndirindən. Sizdə bir çörək almışıq. Bu belə bir 99 qəpiyə idi, yoxsa 90 qəpiyə tünd şokoladdır. İndirimdə idi, aldım. Birisi də tünd şokoladlar xeyirlidir. Belə tut qalmışam da indirimdə. Rahim aldım. Aldım deyəndə aldıq. Bunu Tural Nilay üçün götürüb. Belə Bakılı qızın marajnası, biri Turalın, 2 dənə şokoladlı da mənim, Nilayın, Rahimin. Sonra indirimdəydi, bu da 89 qəpik callabat kartofu aldıq. Sonra belə bir şokoladlar aldıq, konfet. Bunu keçən dəfə hamı bəyəndi, biz bu gəlinimiz də bəyəndi. Sonra banan aldıq. Banan da indirimdəydi. Arazdan bu qədər aldıqlarımız elədi. 14 manat 74 qəpik. Bir dənə də belə bir şey aldım. Silivinin salfetkası məndə bitmişdi. Bunu təmizlik yerindən ayrıca 5 manat 50 qəpik aldım. Bu da mənim market alışverişim. Rayondan gələnlər, ayaqqabılarımız nə gündəydi, tut nə günə qoymuşdu. Özümün də, Nilayım da, Rahimin də ayaqqabısı yumuşam. Ayaqqabıçıqamı da yuyub qoymuşam ora. Üstü bəlkə oldu, niyə elə oldu? Su vəkə salır. Neyse, gelib özüm ayaqqabı da almalıyam. Hava
Mən əslində çox qaldım. Konsertə getdiyimiz günün səhəri getdik rayona. Biraz da çox qala bilərdim, amma birinci gün həm iş var, həm də uşaqların məktəbi var, Milayın imtahanları var, rayon bağçası var. Ona görə qayıdıb gəldik. Düzdür, 6-cı gün başqa yerə getməli idik. Dediyim kimi Ağcabədiyə getməli idik. O da qaldı. Planlarımız dəyişdi. İnşallah növbəti dəfə dərs bağlanandan sonra uşaqları götürüb yenə gedəcəm. Onda gedib Ağcabəddə də qalacağam. Hamıda olduğu kimi bizdə də uşaqlar yemək yemir. Ona görə də mən Milayın istəyi ilə toyuq qızardacağam. Mən hər dəfə uşaqlar ət az yediyinə görə toyuğun yarısını qızardıram. Rayondan hər dəfə gəldikdən sonra məndə bir hardasa 2 gün, 3 gün sakitlik olur. Çox danışmıram, çox deyib gülmürəm. Beynimdə belə deyirlər, prezaqrusda gedir biraz. Sözümə danışıram, öz beynimdə amma səssiz düşünürəm. Olanı, bitəni, bir neçə gün belə oluram. Biraz darıxan kimi oluram, sonra isə düzəlirəm. Artıq mamamı 7 ildir ki itirmişik. Ancaq mən onun yoxluğunu qəbul eləmirəm. Beynimdə fikirləşirəm ki, elə bilirəm ki, sanki öz evindədir. Gedəndə onu görəcəmmiş kimi. Elə bir evimiz üçün darıxmaq olur məndə. Evimizə də gedəndə baxıram, görürəm anam yoxdur, anamla əsər əlamət qalmayıbdı. Ona görə də elə bir həqiqətlərlə üzləşdiyimə görə bu mənim üçün biraz çətin olur. Yenə də beynim qəbul etmir, ona görə də mənim beynimdə biraz durğunluq yaranır. O gün mamam qəbir üstünü ziyarət edəndə bacımla söhbət edir. Deyirəm ki, bacıma bizi heç kim başa düşə bilməz. Yəni bəzi insanlar var, onlar haqqında deyirəm. Növbəti vloqumun dəqiqələrində başa düşərsiniz kimlərdən danışıram. O insanlar bizim itkimizi heç vaxt başa düşə bilməz. Niyə? Çünki bizim yaşda, əgər onlar valideynlərini itirsə də bizim yaşda itirməyəcəklər. Biz erkən yaşlarda valideynimizi itirdik. Çox erkən də deməyim, sadəcə olaraq 25 yaşım var idi mən anamı itirəndə. Məni kimsə başa düşməyi üçün gərək 25 yaşında anasını itirsin. Amma onlar deyirəm analarını doyunca yaşayıb analarından. Onlar hansı bir zamanda artıq ətrafdan da beyinləri də qəbul edir bu itkini ki, belə bir şey ola bilər. Ancaq biz gözləmədiyimiz halda yaşadığımıza görə, ona görə bizə biraz çox çətin travmatik oldu, bizdə travmalı oldu. Elə bir ki, sanki balaca bir körpə uşağın əlinə butulkasını doldurub yeməyini verirsən, yediyi yerdə əlindən bir dəfəlik alırsan. Və nə olur? İnsan elə bir ki, durduğu yerdə şillə yeyir və dünyası təmiz dəyişir və şok yaşayır. Ona görə də onlar bizi heç vaxt başa düşə bilməyəcəklər, heç vaxt bilməzlər ki, biz nə yaşadıq. Bu da mənim toyuqlar hazırladım. Tomat vurmuram. Hazırdır. Aparaq qoyaq qızarsın. Nəysə. Yemək qoydum bişməyə. Mən salat edəcəm. Mən noxudu belə qaynadıb, soyuducuda saxlayıram buz yerində. Biraz götürdüm. Qədər bəs edir çünki Tural üçün ziyanlıdır. Ona görə çox istifadə edə bilmirəm. Bunu qızardacağam. Duz vurun. İstiot vururam. Bir də biraz sarı kök. Yağ bitmedi. Burada da var. Yağı da dolduraq bitmişkən. Əslində mən bugün gəlməliydim Bakıda. Amma tez gəldik. Tez gələsi olduq. Planlar dəyişdi. Giya daim gedəcəkdik. Bizimlə də danışmışdıq ki, gələcək ora. Bacım, gəlinimiz, mən. Tural da gəlmişdi. Bəlkə ora getmək istəyirdik. Həm də dayımın, nənəmin də qəbrin üstə getmək istəyirdik. Amma məsələlər dəyişdi. Ona görə də biz gələsi olduq. Çıxdıq, gəldik. Tam gələndən elə paltarlarımızı yumuşam. Uşaqların ayaqqabısını yumuşam. Sonra getdim, Tural'ın bir şey aldıq evə. Yenə də paltar. Birazca ağları orada. Rayonda olanda tut ləkəsi oldu. Tut oldu deyə, ona görə yumalıyam. Ləkə getmir də. Elə. Nə bilim. Rayona hər gelib gələndə bitər oluram. Açığı. Yəni ora Tural da deyir, maman olanda maraqlıydı ora getmək. Hamı istəyirdi gedə bizə. İndi heç kim getmək istəmir. Mənə bir nəfər yazmışdı ki, atam tək yaşayır orada. Atam tək yaşamır. Atamı sağ olsun. Sağ olsun mu deyim, olmasın mı deyim. İndi onu Allah qərar versin. Gördüklərindən sonra. Atamı evləndirdilər. Bizim xəbərimiz, icazəmiz olmadan. Getmirdik əslində, heç biz illərdə ora getmədik. Sadəcə olaraq adam xəstə olduğuna görə getdik. Atama görə gedirdik. Da görək, o da xoşlarına gəlmir bəzilərinin.
Kim tapıbsa kimsin tapır. Yani bir de fikirləşirsiniz ki, şeydə anasın. Mənim anamı heç kim əvəz edə bilməz. Heç kim əvəz edə bilməz. Mənim anam çox başqa bir qadın idi, başqa bir insan idi. Yəni burada mən boş-boş indi hamıya özüm ki, yaxşı oldu, təbii. Mən burada boş-boş yəni anamdır deyə demirəm. Tanıyanlar, bilənlər bilir ki, yaza da bilərlər şərhlərdə ki, necə bir insan adam olub. Çünki mənim anam yad İmişlidən deyil də, öz rayonumuzdan deyil. Yerazdı, Ağcabədidə ama böyüyübdü anam. Anam tanımadığı bir yerə gəlib, o cür müəllimə işləyib, o cür hörmət qazanıb. Yəni, mənim anam rəhmətə gedəndə, bəlkə də yeganə insan idi ki, orada qadınla kişili, hamı yas içində idi anam rəhmətə gedən vaxt. Hamı pis olmuşdu. Çalışıb mənə gəlir ki, elə yaşamaq lazımdır ki, sənin yoxluğuna pis olsunlar, adın gələndə rəhmət oxusunlar. Mənə gəlir ki, bu vacibdir. Yəni mən gec-gec gedirəm də, məsəl üçün. İndi bacım 3 ildir, 2 ildir, 3 ildir gəlib Bakıya, Azərbaycana, Rusiyada yaşayırdı. Oradakı evinə gedibdi deyə, gedir o tez-tez qəbrini ziyarət edir, gül falan gedirik, əkirik, edirik. Amma karantin vaxtları idi, mən gedə bilmirdim qəbir üstə. Getmişdim, bir dəfə mənə dedi ki, sən elə bilmək ki, biz mamamın unuduruq da, yəni siz olmasınız bile biz gelip onun üstüne gül koyuruq, qəbrini yuyuruq, yəni rəhmət oxuyuruq ona. Birinci onun qəbrinin üstünə deyib, sonra öz ölümümüzün qəbrinin üstünə gedirik. Yəni bunu mərkətdə neçə nəfər deyirdi də. Yəni sağ olsunlar. O mənim anamın da qazandığı hörmətdir. Ona görədir ki, görün necə yaxşı insan olub, dünyasını dəyişsə belə, hani onu axtarırlar. Yəni mənə dedilər, sən burada yaşamırsan, tez-tez siz gələ bilmirsiniz, amma elə bilməyin ki, elə siz gələnə kimsə gəlirdi, onun qəbrinə biz üzümüzdə gedirik. Bu, mənə eşitmək belə mənim üçün böyük bir şeydir. Əgər çalışıb elə həyatı o cür yaşamaq lazımdır. Yoxsa mənim anam heç vaxt yeməkdir, içməkdir, nə bilim, qaynı da saxlayıb, qaynı uşağı saxlayıb, evdə saxlayıb. Heç vaxt belə, nə bilim, söz tapa bilmirəm, bəzi şeylər çox danışa bilmirəm. Halım yoxdur şöyle danışmağa. Və belə edirəm mən bu salatı, sonra noxudu qovurub tökəcəm üstünə. Yəqin ki, məncə bəs eləyər də. Bataq getsin. Atamın deməli, qardaşı qızı, qardaşı qızı, qardaşı oğlu, qardaşının gəlini atama evləndiriblər. Qardaşı gəlininin qohumlarıdır, qohumudur aldıqları. Nə deyim, bütün vlog paylaşıram, görürsünüz YouTube'da, mən öz işimdə, gücümdə, evimdə olan bir adamam. Anasızlıq belədir, anamı heç kim əvəz edə bilməz, heç kim. Qalsın, qoyularım. Qoyun xaladenika. Bunu qızartmaq lazımdır. Bakın. Görürsünüz. Ve kızartıram. Pendir de doğramaq olar. Ama yoxuşaq yiyirsə hər qoqaz. Azdır. Daha şeye gedən kimdir? Bəh, yaxşıdır. Belə qızarıb. Bunu indi tökməyəcəm.
Birazdan dökerim. Yemeği hazır olanda tuz da vurmadım da. Belə. Sen oxu dökeceğim. Pendir de doğrayıp dökəndə qəşəng olur. Kök də diyorum. Troykadan keçirdib dökəndə qəşəng olur. Üstüne de zeytin yağı əlavə edirsən. Belə.